Prezident İlham Əliyev Füzulidə Beynəlxalq Aeroportun tikintisi ilə bağlı göstəriş verib. Hazırda yer seçilir və ərazinin minalardan təmizlənməsi işləri aparılır. Mən göstəriş vermişəm, bu il Füzulidə Beynəlxalq Havalimanı yaradılmalıdır. Hər halda uçuş enməz olağı istifadə verilməlidir və oradan Şuşaya məsafə də yaxındır. Çünki vaxtı ilə Sovet dövründə Şuşaya getmək üçün ya gərək Xankəndidən gedəydin, ya da ki Laçın dəhlizi üzrə. İndi isə biz yeni yol açırıq. Əlbəttə o yollarda var və bizim vətəndaşlar bugün orada təmir bərpa işlərini aparanlar da bu yollardan istifadə edirlər. Ağdam, Xankəndi, Şuşa yolu və Laçın dəhlizi üzrə, yəni bu yollar bizim üçün açıqdır. Biz ora getməliyik, gəlməliyik, nə vaxt istəsək və elə də olacaq. Ancaq Füzuli Beynəlxalq Aeroportunun tikintisi xarici qonaqların Şuşaya dəvət edilməsi üçün imkanlar yaradacaq. Çünki ora gəlib, ondan sonra qısa müddət ərzində Şuşaya getmək mümkün olacaqdır. Azərbaycan işğaldan azad olunan ərazilərdə tam effektiv nəzarət həyata keçirmək üçün nəqliyyat kommunikasiya kanallarını inkişaf etdirməlidir. Bu istiqamətdə ölkə prezidenti tərəfindən sistemli addımlar atılır. Ötən ilin noyabr ayında Füzuli-Şuşa yolunun çəkilməsi haqqında qərarın verilməsi, bu yöndə əhəmiyyətli işlərin görülməsi, onun ardınca Füzuli şəhərində aeroportun tikintisi haqqında göstərişin verilməsi buna əyani misaldır. Millət vəkili Elşad Mirbəşir dünya təcrübəsinə əsaslanır. Bildirir ki, aeroport milli iqtisadi sistemin çox mühüm infrastruktur elementini təşkil edir. Aeroport iqtisadi inkişafı təmin etməklə yanaşı, siyasi əhəmiyyətli strateji məsələlərin operativ həlli üçün də imkanlar yaradır. Füzuli aeroportu vasitəsilə Şuşa ilə kommunikasiya asanlaşdırılacaq və təbii ki, xaricdən qonaqların cəlb olunması ilə bağlı bir sıra məsələlərin həlli imkanı yaranacaqdır. Bu məsələlər hansılardır? Hər şeydən öncə Azərbaycanın ərazidə həyata keçirdiyi quruculuq işlərinə xarici şirkətlərin cəlb olunması imkanları genişlənəcək. Məsələnin digər tərəfi, çox mühüm tərəfi həm də ondan ibarətdir ki, ərazidə erməni dağıntılarının izləri uzun müddət qalacaqdır. Yəni onları tam aradan qaldırmaq üçün uzun zaman tələb olunacaqdır və o dağıntılarla da xarici qonaqları yerində tanış etmək imkanı yaranacaqdır. Bu da bizim informasiya mübarizəmizdə imkanlarımızı əhəmiyyətli dərəcədə genişləndirəcək. Məsələnin başqa tərəfi həm də ondan ibarətdir ki, əraziyə xarici şirkətlərin cəlb olunması imkanları genişləndikcə, təbii ki, orada təhlükəsizliyin təmin olunmasında həmin şirkətlərin təmsil etdikləri ölkələr də maraqlı olacaqdır. Bu da hesab edirəm ki, işğaldan azad etdiyimiz ərazilərdə Azərbaycanın yurisdiksiyasını tam təmin etməklə yanaşı əlavə təhlükəsizlik təmin etmə imkanları da yaratmış olacaqdır. Füzuli şəhərində havalimanı inşa etməklə Azərbaycan həm də Beynəlxalq Mülki Aviasiya Təşkilatı ilə əlaqələrini işğaldan azad olunmuş ərazilər üzərindən də genişləndirəcək. Hava məkanının təhlükəsizliyinin təmin olunması imkanlarının yeni elementlərini formalaşdıracaq. O ki, qaldı yeni tikiləcək Füzuli aeroportunun iqtisadi imkanlarına, ekspertlər bunu yüksək qiymətləndirir. İşğaldan azad olunan ərazilərin çox böyük təbii sərvətlərə, məhsuldar torpaqlara, mineral su ehtiyatlarına malik olması bölgəni xarici investorlar üçün də cəlb edəcəkdir. Bu baxımdan ərazidə nəqliyyat infrastrukturunun yaradılması xüsusi əhəmiyyətə malikdir. Əgər biz düşünürsə, gələcəkdə Azərbaycan dövləti İşğaldan azad olunmuş ərazilərdə turizmin inkişafı ilə bağlı müsbət addımlar atmaq niyyətindədir. Eyni zamanda burada çox böyük sənaye məhəllələrinin tikilməsi nəzərdə tutulur. Başqa bir tərəfdən təbii sərvətlərdən düzgün istifadə edərək bölgədə həm qızıl, həm digər ehtiyatlardan səmərəli istifadə etmək üçün gələcəkdə planlar nəzərdə tutulursa, deməli bunun nəqliyyat məsələlərini daha düzgün həll etmək və daha yaxından həll etməklə bağlı Füzuli rayonunda gələcəkdə salınacaq aeroportun xüsusi əhəmiyyəti vardır. Və bir dəqiqə biz nəzərə alırsa gələcəkdə biz Kəlbəcərin, Laçının və Şuşanın gələcəkdə turizm ilə bağlı mühüm əhəmiyyətini qeyd ediriksə,
turizmin inkişafı ilə bağlı əsas əlamətlərdən biri nəqliyyatın asanlaşdırılması, eyni zamanda turizm bölgəsinin insanlar üçün əl çatanlığını təmin etmək üçün bu ərazinin daha da yaxın etmək nöqteyi nəzərdən də aeroportun xüsusi əhəmiyyəti vardır. Bir sözlə, Füzulidə tikiləcək aeroport bölgənin eyni zamanda Azərbaycanın xarici əlaqələrinin inkişafına, nəqliyyat logistika sahəsindəki irəliləyişlərə mühüm töhfə verəcək.